Şemsiz. İndi sesiniz gelsin. Ha! Ali! Muhteşem. Hoş gelmişsiniz. Hal hazırda bizi Space TV'nin ekranlarında, bütün sosyal şebekelerde ve ayrıca da bura kadar eziyet çekip gelen Gənc Tamaşaçılar Tiyatrında bizi canlı canlı izleyen bütün tamaşaçılara Zarafat Yana kollektivi adından sonsuz teşekkürler. Beləliklə Zarafat Yana başladı. Başladı, nə başladı? İlk mövzumuz, səhnəciyimiz Doğum Evi adlanır. Zarafat Yana səhnəsində ilk dəfə Doğum Evinin qarşısında olan həyəcanlı atalar. Alqışlarınızla! Gel, gel, gel. Aa, ne prinsipiyal tayfasız ha siz ha. Buna bak buna. Aa, bu ne prinsipdir? Bu 9 aydır futbol gedir, çempionat gedir. Senin bu doğmağın Galatasaray'la Fenerbahçe'nin derbi oyununa kalmıştı. Niye bugün? Bugün arvat doğa. Bugün adam doğa. Bir saat o tarafa, bu tarafa çekebilmirsen bunu. Sen elinde de o. Çeke, istesen eliyersen. Buna bak. Şaulin de, Şaulin. Eliş ne kadar deyinirsen Eliş? Ha deyinmim, deyinim. Uşaqlar beni pivinoyda gözlüyor. Hadi yoxşu. Futbol gedir bugün, derbi. Galatasaray, Fenerbahçe. Tez elə. Ne tez elə? Tez elə, doğuşan gedeydi hemen. Eliş bu ondan döy tez elə, tez elə. Bu, uzağı yarım saat. Bu. Yarım saat ne daha? Ha, aklın evdeki beşine gitmesin. Bu altıncıdır, bu başka şeydi. Eliş başka şeydi bu. Yarım saat. Gelir, gelir. Sen istesen. Yine deyim, 15 dakikada bunu hülle edebilirsin. Time'ın biri 45 dakikada gidersen yarım saat. Ne tar oldu? İkinci kız olanda bacın kızının nişanıydı. 10 dakikaya doğdun, getdi. 40 dakikada oynamışsın orada toyda. Ne tar olur bu? Edim, mənə lazım olanda verirsen. Edi bacım neredeydi ki, gelsen toya pul salmayın. Sağ yönelədim de ne bu? Özde başka başka şeyleri az danış, başka bu başka şeydi. 5 kızda da bab elə məni otara otara getirirsen. Bu oğlan olmasa ya. Dal kapıdan çıx. Atoğun dağılmışına. Eşdün, mənə futbolcu lazım diye. Futbolcu, bildin? Hadi yavaş uşaq, klas klas oynamayacağım hemen. Hürküdü ama uşaq. Gir git, gir içeri. Yarım saat. Tez elə gözlüyürəm. Eliş kadın, yarım saat. Mənə bak, ver bak. Bu ne çağırmışsın? Ay, tırnağı bərk olsun, tırnağı bərk olsun. Salam. Əli Üsət müəllim, necəsiniz? Çor qalmış. Belə adam olar ha, belə adam olar. Boşuna dersen ne var ne yap? Sağ ol. Ha, biz, bize araba lazım da öyle, narahat olma, özü gelecek. Eliş, özüm, özüm, Eliş. Sürat ver, görə, tez elə görə. Allah öldü. Tez elə. Davay Mosu, şərlətərdim Mosu. Yaxşıdır, sağ ol, öpürəm səni, öpürəm səni. Rafiqə deyim, internet də qutardı ya, bu nə zulümdü. İnternet də, bu nə, bu uşağın əyağı belə ruzuludur. Bu nə oldu internet, niyə qutardı? Alo. Rafiq, qardaşım sən bizimki genəldən doğbağı tutub burun, bilmirəm. Gələ bilmirəm mən. Yaxşı, bir dənə qardaşım internet də yoxdur. Mənə SMS-lə şotu atarsan, kim vurdu at mənə? Öpürəm, öpürəm ürəyim. Davay mənim qardaşım. Her şeyin vaxtı var ha, bu kadınlar teymadılar da, bunlar teymadılar. Gel, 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 gel. Yavaş da, bayan. Ay! Abi Xəstəxanada bir adam yoktu ya, gelin çıxın da bura. Kim var burada? Ha, gel, gel. Ay, tırnağı bəlk olsun. Getdi, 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 getdi. Ay, abi, gel, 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 gel. Sulik, ben doğuram. Gel, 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 gel. Aa, normal mi?
Gel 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 canım. Yavaş mamışka, mamışka yavaş. Ay. Otur. Ay. Allah tarafa. Saklasın, Allah saklasın. Sağ olun. Niye gelmirsen? Gel de toprağı. Biraz tez olun da, ne olur biraz gel dolun. Teles de teles. Teles olun, telesmeyle telesi mi? Ödeniş eləmək lazımdır. Bir dakika, bir dakika. Ödenişe, ödeniş. Pul üstündədir canım. Solik. Biz ödenişi 3 gün əvvəl eləmişik. Danış da, lalsan sən. Ulan deyin. Mənə dil göstərməyi, dil öt burada. Hey, biz 3 gün əvvəl ödenişi eləmişik. Tez mamışkanı apar, gələn doxsun gəlsin. Qoy, dəqiqləşdirim onda bir dəqiqə. Subzərova Ləman. Subzərova Ləman, düzdür mü? Bəli, Subzərova. X, X, T, T, B. X, nə? Subzərova. Subzərova Ləman. Hə, onda qoy, dəqiqləşdirim, bir sabah deyirəm sizə. Get, dəqiqləşdirim. Nəyə dəqiqləşdirsən? Get, də gedir, dəqiqləşdirim. Masur deyə, masur, masur. Oy, ay qardaş, yavaş olun da bir... Solik! Ama düz oturmuşdun ha. Birinci düz oturmuşdun. Doğmalı adam sənsən, hazırlaşan sənsən. Bacımızı da hiss eləmədim. Allah saxlasın. Elə belə deyirəm yani biraz keyfi basım. Çox həyəcanlısan ha sən qardaş. O dediyin kimi olur. Ay ara gec. Ay buna başa bax. Bu şlyapa nə qoymusan ha başına? Ay iki adam sənə. Olmur elə. Ay səndə imkan yoxdur. Ara gecsən axı. Ay həyəcandan boynum başım dağılır. Allah qorusun. Məndə həyəcan azaldı. Azaldı. Həyəcan azaldı. Bax qardaş 5 ildən sonra birinci dəfədir mənim uşağım olur. Necə azaldın bu həyəcan? 5 il. 5 il. Maşallah. Maşallah olsun. Maşallah. Sizdə də ilkdir? Bu il hə. Nətər olur o bu il hə? Bu il hədiyəndə ki, bizdə ildə elə bil, nəsillikcən də bizdə. İldə 2 dənə uşaq bizdə girməlidir evə. Burada material getməlidir bizə, canlı material. Formula 1, Formula 1 nətər girir şəhərə sürətlə? 2 dənə uşaq bizdə girir. Elə uşaq olub ki, 6 aylığında götürmüşəm. Raşodu düz götürməmişik, 6 aylığında çarpmışam burada. Yəni, ama olmalıdır da, bu işi babalardan gələn bir şeydir, bildin mi? Axırıncıdır sizdə? Kontrakt 2023-ə kimi idi. Yaxşı təkliflər verdilər bizə, uzatdıq 2026-ya kimi. Yəni, hələ gəlib gedəcəm mən. Hələ gəlib. Nə oldu ha? Dəqiqləşdirdim. Nə qəşər? Dəqiqləşdirdinsə, dala nə qaytardın ki bunu? Yer yoxdur. Aa, nətər yer yoxdur, qardaş. Pul vermişəm, mən 3 gün əvvəlcədən pulum vermişəm. Mahsusdur. Neyim, yer yoxdur. Sırıq hərəkət elə də, bir dənə də, dijen elə. Mamışka, bir dənə, səbirli ol, uşağa ziyandır. Qarış, sən bura hər il gəlib gedirsən də, sən bilərsən, bu yalan nəyə düzdür? Yalan düzdür, yox, bilər, bilər, bilər. Masa, yer yoxdur, yoxsa yoxdur? Valla yoxdur. Çox, belə elədirsə deməli yoxdur, bura mümkün deyil, bura yer tapmaq mümkün deyil. Amma mən bir şey eləyə bilərəm sənin üçün. Neyim, mən? Can azaldır, narat olma. Bizim arvaqda çərdədir, sizdən qabaq girdi o. Bizdə 6-cıdır, o öyrəşib. Narahatımı, nə qədər sizə sıxacaq, saxlayacaq, o özü bölür vaxtı, bildin? Bu biraz vəziyyəti, yəni bunu heç yana çatdıramazsan. Mən arvaqla danışayım. Hə, deyilə, o naçalı yazdırsın, biz girək çıxaq. Dəyişsindir, dən zaman eləsin mığına. Əl ol. Bu 90 prosto, mən səhər oyun yazmışam, variant yazmışdım. 150 manat yandırmışam, içim tökülüb. O 150-nin pakrabat eləyə bilsə, mənə də üzüm gülür, arvaq da gəlir, bu da doğur. İş gedir də bildin necə? Tək alınsın, mamışka. Mamışka, əziyyət olmasın, bir dəqiqə. Mamışka, ləmışka, bir də səbirli ol. Bir az tezil olma. 150. 100. Bir dəqiqə. Şöyə bir dəqiqə. Alo. Təhriyə. Sancı şirək. Buna hazırlıq da, bəlkə hazırlaşmışsınız siz. Təhriyə. Tez düşkəl aşağı. Aşağı gəl, kim var səndən? Solik. Fahı, deyirəm, düş gəl aşağı. Şılanqızat, nə qız əhləm töymə aşağı gəl. Tez elə, şılanqızat, çıxar çəbərək. Bəs. Tez şılanq. Məni şılanqla qor. Darıxma, gələcək də. Tez elə, gəl. Ölüm qabağında. Qaydı. Hələ çağırmışdım. Şeydi, mənə bax, bu sən heç. Bir dənə şərait yarat, hə, bu təzədir. Sən biraz orada çayda diş başı qat, senliyin azadla. Şey elə bura, bunlar doxsunlar, sonra şey deyəsən, almışam, pul almışam. Ancaq bu, mən yox. İkisi də? Yox, hə, bu, bu. Bu bacı. Davay, apar. Gəl, ay bacı, gəl.
Düş bunun dalıca. Mən özüm. Bunun dalıca düş. Gel, yok, gel. Yok, bu maşı araba ilə, araba ilə. Dalınca gel, gel, gel. Apardım. Gel, ay bacı, gel. Karopka dolaşır da, getmir, aparım. Gelir, gelir, narahat olma, gelir. Merhaba. Ne oldu? Karopka dolaş. Görmürsən ağabey. Ay, sen ne dil bilmez adam sana. Ay, görmürsən, bunun sifatı var bir tane. Burada nur var. Burada duygu var. Ha, bu bilmirsən maşın yağı ilə işləyir, bu nöyütlə işləyir, nə var? Ha, buna pul verməsən bu hərəkət edir. 5 manat cibinə basda, yoxsa bunu aparıb arvadı vur. Prius kimi çırpacaq ora-bura. Bir şey elə o aparsın, səliqəli sürsün də. Ona bazı da Prius kimi parasın, bilicə yoxdur. Gəlin. İnməsin. Sən Mosu, səliqəli sür. Səliqəli birlə, Mosu, birlə. Kalopka açıldı. Arvadı kimi? Süleyman! Zəhər başım getdi, qardaşım, başım getdi. Qarısını eləmə, heyecandan da, inansan, ağır da boynuma çöküb. Mənə bax, qardaş, söz deyim sənə. Bu 5 il deyirsən, biz müalicəm, biz dayanmışıq da boşluq söhbət eləyək. Problem səndə idi, yoxsa bacımızda idi, yoxsa gec evlənmişsən sən, yoxsa bu 5 il? Yox, yox, nə problem, nə gec evlənmişsən, vaxtında evlənmişsən. 5 il əvvəl toyumuz oldu. Elə mamıçkanı qoydum evə, mamıçka deyəndə bu şey, ləmıçka, mamıçka, yoldaşım deyə. Sən buna mamıçka deyirsən, öz anıma nə deyirsən bəs? Şüfa xanım. Şüfa xanım? Ona mamıçka deyəndə mamıçka, ləmıçka incir. Hə, Şüfa xanım da sakit izləyir də hamısını. Əlbəttə, şey... Can, canım ayağım. Başqa variant yoxdur. Hə, hə, nə oldu? Mən 5 il əvvəl getdim Moskvaya, gövələk biznesim var, babat, inan başım elə qarışır. Bacı da səndən getdi, malcəyə. Mən başım elə şeylər götürmür, bacı məndən Moskvaya getdi, nədə? Mənlə xasiyyətim sənlə oradan bilirəm, mən yapışırıq sənə. Mamıçka, qaldı evdə. Hə, şur, hə. Mən də getdim 5 il bundan əvvəl Moskvaya. O gün bugün mənim ayağım bura dəyməyib, çatdırmıram işdən gücdən. Sağ olsun, 2 gün əvvəl Mamıçka zəng elədi ki, uşağımız olacaq, dur gəl. İndi sağa asan gəlməsin bu. Təsəvvür eləsə, bütün ailənin yükü tək başına mamıçkanın çiyinlərinə yüklənir. Yox, sağlığıma sənin boynun da az yük götürmür. Allah saxlasın. Allah saxlasın, Allah saxlasın. Sən prosto bu işləri necə, yəni linklə göndərirdin, nə ilə həll eləyirdin bu işləri? Sən heç gəlməmişsən burası. Yox, linklə olur ki. Ay, nə bilim, olur-olur, nə bu söhbət deyirik də, sən heç gəlməmsin. Qəhdi, qəhdi, mənim ayağım dəymiyib, ey bura. Bəh, bəh, bəh. Ooo, ən özət qardaş. Təbrik eləyirəm, təbrik eləyirəm. Necəsiz, necəsiz? Əla, əla, sayənizdə. Siz necəsiz? Reyna xanımdan yoxdur, bu adamı tanı. Bu, bura yox idi, bu var idi burada, bildin? Bunun üstünə klinika tikiblər də, bildin necə? Bilirsiniz də, Əlövsət bəy, siz sayənizə kuxunaya bir dənə televizor götürmüşəm, seriallara baxıram. Bu götürür, kredi mən verirəm, bildin necə? Gələcək sizdə. Əlbəttə gələcək, 2026-ya kimi də götürdür. Bir iki şey də var, onlar da kreditə götürür, uşaq olacaq da. Mütləq, mütləq. Dartdırmısan sifətimi? Yox, orijinaldır belə. Tuta bilmirəm, gülürsən yoxsa yox. Gün-gündən də cavanlaşırsan, maşallah. Buradayım, bizimki də 90 ilədir. Sizin obanın yoldaşı kimdir? Aaaaay! Nə oldu? Çağırır da yerə. Bu da. Təbrik eləyirəm, təbrik eləyirəm. Qızınız olub. Ay, çox sağ ol. Ay, kişi adamın qızı olardı. Gətirin uşağı. Xəbər olmadan olub, bu bizə nədir? Bu başqa bir tarix adamdır, yəni. Mən uşağı gətirin. Gətirin deyir, uşağı gətirin. Gətirsin, gətirin uşağı deyirsən. Nədə bilməyəm? Ay, uşağın olmağından xəbərin yoxdur. Qurbaş, buradan gəlməsən, bir üçün apasdır orada. Amazın, azərin, İlman, verməsən. Ay, yo, qardaş, nə danışırsınız? Burada kameralar var. Götürmə. Belə şey mümkün deyil. Rena xanım başqadır, götürmə. Mümkün deyil, borcumuz. Bundan kamerə var, oradan ver. Ben oradan ver. Valla, ehtiyac yox idi, valla, ehtiyac yox idi. Mən bu saat uşağı gətirirəm, bu saat. Gətirin, gətirin, Rena xanım, gətirin. Elini qopatmışdı. Çağırın. Allah qorusun, Allah qorusun. Maşallah olsun, oğul sana, bir oğul da sənsən. İnan, inan ikimizin canı. Sən, əslində mən istəyərim, çox uşaq olsun. Bəs gəlib gedənmirəm, deyə alın bunu. Hədə, hə.
Bu arvat da kiri. Davut, ne oldu? Al aşağı deyirəm də. Can, can, öpür, öpür. Her tədarükü görmüşəm, burdayam doğum evinin həyətində. Hə, burdayam. Ateş peşanlığı icən hazırlamışam. Harry, çalanlar da buradadır. Can, can, bura bax. Bir dənə diviz elə. Onu uşağı getir gəlginə, beləginə pul qoyacaq. Tez elə günə. Tez elə. Oldu. Belə bir qadından özünü kişiyə yığdırıb. Mən belə şey görməmişim. Mən belə şey görməmişim, qardaş. Əlində də şeydir, bir dəqiqə deyən atasının dəcəli. Ben maraqlanım bunu. Salam məhkim. Atam bacım, necəsiz? Atam bacım, bu şeyi gördüm əl üzdə. Mən belə bura çoxdan gəlib gedənəm. Rastlaşmamışıq da. Şeydi... Atasın dəcəl, bu sizdə oğlandı yoxsa qızdı? Səndə nədir? Məndə hələ ki 5 qızdı. Allah saxlasın. Sağ ol, Allah razı olsun. Yer gedişinlə məşğul ol, ha? Mən hələ özkümlə məşğulam. Küstüm, hala. Təkdirmə dəyir, ya. Oğlum, azı bu nədir bu? Bizdə belə şeyə icazə var be, ha? Rəsimləşib. Oku verir. Ha, tam üstü, tam üstü. İcazı olmasa belə olmaz da ya. Mən tutanmıyorum, indi... İndi... Sen, ha? İndi buna bakanda, mən də özümə kişi deyim. Sağlıq eş, mən də sə deyə bilmirəm onu. Başa şu. Ha, yoxa bilmirəm, başı bitti be mənim evi. Ged, bu maraqlan gör, bu atınız adına nə sərisin? Ha, belə şey yoxdur ya, buna da. Bacı, bacı... Çox üzr istəyirəm, siz ata olursunuz. Sən bəyəm ana olursan. Bola bax, mən də küsürüm. Bola bax, deviyatqıya sox. Acı dil bacı. Muşduluq, muşduluq, muşduluq. Can, can. Oğlum oldu, oğlum oldu bacı, can. Can. Oğlum, oğlum, oğlum. Gözün aydı. Allah can. Saxlasın, anam, can. Anam, anam. Anam, anam. Ana oldunuz indi siz. Biz avara qalmışıq, bir yaqda. Yer ged öz işinlə məşğul ol da. Mən öz işimlə məşğul ol, mən küsürmək lazımdır. Bacı, turbalar üçün mü? Ne bilim? Ha, qardaş, yox, bir dəqiqə, dəni biz də uşaq deyiliyək, prosto biraz görüntüyə görə şey qalmışıq. Heç nə, Allah, biz də uşaq gözləyirik, qardaş. Qardaş, şizdolun, qardaş, şizdolun. Ha, işimizdən, bacı, bu nə xəcalətdir belə? Ha, nə xəcalət? Ay, qız, bu nəyin xəcalətdir belə? Ha, qoy, böyüsün, bibi gör nələr eləyəcək, açın. O, sövdə, Bibi olursa deyib, bibi olurum da. Allah sizi qorursun, ha, bir də atasının dəcəlini tutub əlində. Belə də... Vitfason da öz yerində, maşallah olsun yəni. Yox, siz nə olursunuz? Heç nə, biz də əlbəttə ki, ata, mənim qardaşım. Əlbəttə ki, heç bir problem yoxsa. Yox, mənə də acılıyır ki, yoxsa onunla. Nə oldu, bunlardan bir xəbər çıxmadı, qardaş, bizimkilər nə oldu? Vaxtıdır, sən bilirsən, belə şeylər, ha? Özlədim səni. Vaxtı, gəlməlidir. Gəlib çıxmadım da, diviş eləyəydim, nə? Dedim, axı, gəlir, gəldi. Qız doğlandı, mənimki qız doğlandı. Oğlandı. Oley, oley! O da sizin qızınız. Atasının günü. Bax, buna deyərəm gol. Buna deyərəm derbinin qalibi. Getdik, mənim qardaşım. Getdik. Aktyorlarımız səhnədə. Üzünüz gülsün. Qalsın səndə. Məndə. Öpürəm, buyurun.